Süd vəzinin saxlanması mümkün olmadığı hallarda süd vəzisi tamamilə götürülür. Bu da mastektomiya əməliyyatı adlanır. Onun müxtəlif növləri var. Belə ki, sadə mastektomiya süd vəzisi toxuması, döşlərin dərisi və döş başı birlikdə çıxarılır. Modifikasiyalı radikal mastektomiya əzələlərin sadəcə ön fasiyasının çıxarılıb əzələnin yerində qaldığı xərçəng əməliyyatıdır. Mastektomiya əməliyyatında aparılan kəsik sternum sümüyünün kənarından qoltuq altına qədər uzanan və dəri altına qoyulan estetik tikiş sayəsində əməliyyatdan sonra çox nazik bir xətt kimi iz qalır. Mastektomiyadan əvvəl döş rekonstruksiyası üçün əvvəlcədən cərrahınızla danışmalısınız. Bəzi uyğun hallarda mastektomiya ilə eyni seansda yeni döş yaradılması da mümkün ola bilər. Bəzi hallarda isə yeni döş düzəltmək üçün təxminən 1 il gözləmək lazım gələ bilər. Bunun kimi variantların əvvəlcədən düşünülüb planlanması daha yaxşı olacaq. Həkiminiz əməliyyatdan sonra xərçəngin yenidən təkrarlana biləcəyini düşündüyü zaman mastektomiyadan sonra radioterapiyanın aparılması lazım gələ bilər. Radioterapiyanın aparılacağı xəstələrdə də döş rekonstruksiyasının gec dövrdə aparılması doğru olacaq.